Sağ olun əziz dostlar. Demək, ədəbiyyat videolarımızla davam edirik. YouTube kanalımıza baxsanız, ədəbiyyat mövzu izahı 1, 2, ondan əvvəl də təbii ki, ədəbiyyat videolarımız var idi. Bugün isə 3-cü mövzunun izahını verəcəyik. Ötən dərsimizdə biz lirik növ haqqında danışmışdıq. Həm şifahi xalq ədəbiyyatında, həm də yazılı ədəbiyyatda. Bugün isə epik növ və onun janrları haqqında danışacağıq. İzahı keçməzdən öncə yenə biraz ürəyinizi çəkim. Demək, abituriyentlərimiz üçün, yəni blok imtahanına hazırlaşan abituriyentlərimiz üçün 8, 9, 10, 11-ci siniflər üçün qruplarımız açılır artıq. Əgər ədəbiyyatdan, Azərbaycan dilindən, ingilis dilindən, sonra riyaziyyatdan, tarixdən, əgər dərslərimizə qoşulmaq istəyirsinizsə, təbii ki, onlayn qruplarımıza qoşulmaq istəyirsinizsə, mütləq aşağıda rəylər hissəsində kursumuzun nömrəsini qeyd edəcəyik. Həmin nömrəyə yazırsınız və ya zəng edirsiniz və qruplarımızda iştirak edə bilərsiniz. Həmçinin buraxılış imtahanına hazırlaşan abituriyentlərimiz üçün də ingilis dilindən, riyaziyyatdan, Azərbaycan dilindən də onlayn qruplarımız fəaliyyət göstərir. Dərslərimizdə iştirak etmək üçün yenə həmin nömrəyə yaza bilərsiniz. Videomuzu da bəyənsəniz, belə videoların ardının gəlməyini istəsəniz, kanalımıza abunə olmağı unutmayın, paylaşmağı unutmayın. Axır videolarda gördüm, yəni birinci videoya nisbətən az abunə sayı olubdur. Ona görə mütləq abunə sayına da fikir verin ki, belə videolarımızın ardı gəlsin. Siz bizi həvəsləndirin, biz də sizi. Nəysə, çox danışmayaq, keçək. Demək, mövzumuzun izahına. Dedik, nə haqda danışacaq bugün? Epik növ haqqında danışacaq. Yəni, diqqətli olun, əslində çətin deyil janrları, amma xırda məqamlar var. İmtihanda düşəcək məqamlara da toxunacaq. Yəni, şifahi xalq ədəbiyyatın ayrı, yazılı ədəbiyyatı ayrı izah eləməyəcəm. Elə bircə izah eləyirik. Birinci şifahi xalq ədəbiyyatının janrlarından danışacaq. Şifahi xalq ədəbiyyatının janrlarından. Mən ötən videoda sizə lirik növün nə olduğunu başa saldım. Yəni, bir də lirik növün nə olduğunu öyrəndik. İndi isə epik növün nə olduğunu öyrənək. Bilirsiniz ki, hər üçü, yəni lirik növ, epik növ, dramatik növ həyata əks etdirmə üsullardır. Düzdür, yəni ədəbiyyatda həyata əks etdirmə üsulları deyəndə nə deyirdik? Lirik, epik, dramatik növ həm şifahi xalq ədəbiyyatında, həm də yazılı ədəbiyyatda. Lirik növ oydu ki, yəni təsvir və tərənnümdən istifadə olunurdu. Obrazlıq daha çox olurdu. Süjet xətti əsasən malik olmurdu. Yəni daha çox bir şeyin, belə deyim, hadisə təsvir olunmurdu. Hadisənin hansısa bir gözəl cəhəti qabardılıb üzə çıxardılırdı və ya mənfi cəhəti üzə çıxardılırdı. Epik növdə isə hadisə bütövlükdə təsvir edilir. Yəni lirik növdə təsvir tərənnüm əsası idisə, epik növdə təsvir və təhkiyə. Təsvir və təhkiyə. Yəni, hər ikisində mən hadisəni təsvir edirəm. Təsvir etdiyim hadisəyə bir var obrazlı yanaşıram. Bir var ki, hekayə formasında onu danışıram. Yəni, nağıl edirəm, nəql edirəm sizə. Nağıl formasında danışıram. Bax, bunu izah eləyəndə, bu qaydanı deyəndə ki, epik növdə bu nağıl formasında danışırıq deyəndə, şagirdlər ilə başa düşür ki, yəni, epik növdə olan əsərlərin hər biri elə nağıl formasındadır, nəsrlə yazılır. Yox, bax, bu xüsusiyyəti yadınızda saxlayın ki, epik növdə də epik növdə əsərlər həm nəzmlə də yazıla bilər, həm nəsrlə də yazıla bilər. Bax, bu xüsusiyyəti yadda saxlayın. Yəni, nəzm təkcə lirik növün xüsusiyyəti deyil. Şeirlər, hə, bilirik, lirik növdə ancaq nəzmdən istifadə olunur, bu heç. Amma epik növdə nəsrlə yanaşı nəzm formasında da əsərlər var. Yaxşı, bu qədər, yəni epik növ haqqında bu qədər kifayətdir. Gələk epik növün janrlarından danışaq. Yəni əsas düşəcək məqamlardan danışaq. Keçək birinci şifahi xalq ədəbiyyatında epik növün janrları. Hansılardır şifahi xalq ədəbiyyatında? Birinci başlayaq. Nədən? Əfsanədən gəlin başlayaq. Əfsanə. Adı üstündə. Yəni əfsanə. Əfsanə deyəndə bilirik ki, reallıq yoxdur burada. Real zəmindən uzaq olan. Əfsanə bax gördünüz, yazır ki, əfsanə janrına aid xüsusiyyətləri göstərir. Yəni götürəcəksiniz orada. Yəni qeyri-reallıq sözünü görsəniz, daha sonra uydurma, fantastik, belə bir sözləri görsəniz, yəni həyatla, reallıqla əlaqəsi olmayan bir şey görsəniz, bilin ki, əfsanədən danışılır. Yəni əfsanələr düzdür, növləri var. Məsələn, qayanın danışması, quşun danışması, sonra planetlərin danışması, ağlaması, ağacın gözyaş tökməsi. Bu, insana aid xüsusiyyətlərdir, düzdür. Köçürlü planetin üzərinə, ağacın üzərinə, heyvanın üzərinə, nə bilim, quşun üzərinə. Bunlar bilirsiniz, real həyatda olmaz. Real həyatda görmüşsünüz, siz quş danışa, nə bilim, qaya danışa, yox. Biz ancaq bunu əsərlərdə görmüşük, əfsanələrdə görmüşük. Ona görə əfsanələr reallıqdan uzaq olur. Və əfsanələr də növlərinə görə 4 yerə bölünür. Birinci, zoonomik əfsanələr.
İkinci. Etnonimik efsaneler. Üçüncü. Toponimik. Dördüncü ise kosmogonik. Demek efsanelerin dört növü var. Zoonomik, etnonimik, toponomik ve kosmogonik efsaneler. Zoonomik nedir? Zoo sözüyle yadda saxlayırıq. Zoopark. Zoo sözüyle yadda saxlayırıq ki, demek burada heyvanlardan danışır. Məsələn, kitabımızda da var nümunə. Səməndər quşu. Ki, heyvanlar haqqında, quşlar haqqında danışırsa, bilin ki, zoonomik əfsanədir. Nə bilim, orada simurq quşudur, ya nə bilim, turacıdır. Belə şeylərdən danışırsa, bilin, zoonomik əfsanələrdən söhbət gedir. Sonra, etnonimik əfsanələr etno. Etnos deyir deyə biz tayfalar. Tarixdə yəqin ki, adınızda tarixim gözəl bilən bir içimdə nümunə gətirirəm hər dəfə. Demək, etnos sözü ilə yadda saxlayın. Tayfa, xalq bu adları bildirir. El. Bax, tayfa, xalq, el adları ilə bağlı olan əfsanələr olur. Etnonimik əfsanələr. Topos deyir, tarixdə hansısa bir termində müəllim izah edir. İndi yəqin ki, Ramal müəllimin dərslərində görürsünüz. Topos yer deməkdir də, düzdür. Yer adları ilə bağlı olan əfsanələr isə toponimik əfsanələr adlanır. Kosmogonik əfsanələr kosmosla da yadda saxlayın ki, belə deyim də, səma cisimləri ilə bağlı olan əfsanələrdir ki, bunlar da kosmogonik əfsanələrə aiddir. Əvvəl, yəni kurikulumdan əvvəlki dərsliyimizdə bunların növləri var idi, əzbərləyirdik bir-bir, artıq düşmədiyinə görə lazım deyil. Bir dənə, yəni, fətir kimi veriblər səməndər quşu, zoonomik əfsanə. Başqa heç bir şey lazım deyil. Əfsanə haqqında bunları bildik, növlərin bildik, bir də kitabımızda olmasa da testlərdə rast gəlir bizə. Əfsanələrlə bağlı deyir, düzgün fikri göstərin. Yazır ki, əfsanələr həm nəzimlə yazıla bilər, həm nəsrlə. Yadda saxlayın, əfsanə nəzimdə olur. Yalnız nəsrlə yazılır. Yəni siz görürsünüz şeir formasında əfsanə olsun, yox, nəsrlə yazılır. Bax, yadda saxlayın. Demək, əfsanə şifahi xalq ədəbiyyatının ən qədim növlərindən biridir. Yalnız nəsrlə olur, 4 növü var. Uydurma, fantastik, belə deyim də, əhvalatlarla bağlı olur. Keçdik, şifahi xalq ədəbiyyatının ikinci növü. Hansıdır? Deyilə rəvayətlə gedirik. Rəvayətlər. Elə bil, əfsanənin antonimi rəvayətdir. Hansı mənada? Əfsanədə reallıqdan uzaq olurdu, düzdür? Amma rəvayət rına yadda saxlayın ki, real zəmin üzərində qurulur. Yəni, mən rəvayətdə olur, indi belə deyim, təxəyyülümüzün məhsulu da olur, amma reallıq əsasında biz onu götürür. Yəni, real olan bir şeydən danışırıq. Məsələn, rəvayət nümunəsi deyək, bu kodla yadımızda saxlamışdıq. Demək, rəvayətlərimiz hansıları idi? Nuh Peyğəmbər. Nuh Peyğəmbər. Sonra Astiaq. Bir də Tomris. Baxın, indi ona görə izah eləmədim ki, nümunələri yazım, sonra izah eləyim. Rəvayət nümunələrimiz vardı. Nuh Peyğəmbər, Astiaq, Tomris. Tarixdə yəqin ki, Tomrisi, Astiaqı tanıyırsınız. Nuh Peyğəmbər haqqında da bilirsiniz. Yəni, rəvayətlər tarixi şəxsiyyətlər və hadisələr üzərində qurulur. Tarixi şəxsiyyətlər və hadisələr. Görürsünüz, bunlar reallıqdır da, olubdur bunlar nə vaxtsa, düzdür? Tarixdə olubdur. Və onlar əsasında yazılırsa, onlar əsasında belə deyim də, əsərlər ortaya çıxırsa, şifahi şəkildə bunlar olur nə rəvayət. Əvvəldən olub, indi də onun haqqında yazırlar. Bir də rəvayətlərdə tarixi şəxsiyyətlərdən başqa yer adları ilə bağlı olan nümunələr də var. Bunu yadda saxlayın. Rəvayətlərin birinci növü nə oldu? Tarixi şəxsiyyətlər, ikinci yer adları. Yer adları. Bunu yadda saxlayın mütləq. Rəvayətlə əfsanənin oxşar xüsusiyyəti də bir odur ki, yalnız nəsr nə olur? Yəni, rəvayətin də nəzmlə yazılan xüsusiyyəti yoxdur. İndi Eyler-Ven diaqramı qursaq. Burada gəlin bir dənə Eyler-Ven diaqramı qurum. Bura əfsanə yazsam, bura yazsam rəvayət. Düzdür, əfsanə rəvayət. Desəm ki, hansı real zəmin üzərində qurulur? Deyəcəksiniz rəvayət. Yaxşı, hansı uydurma faktlardan daha çox istifadə olunur, deyəcəksiniz əfsanə. Desəm ki, hansının yer adları ilə bağlı olan nümunəsi var? Demin ki, toponomik əfsanələrdə demişsiniz yer adları ilə bağlı. Bəs dedim axı, rəvayətlərin də yer adları ilə bağlı nümunələri var. Yəni, həm tarixi şəxsiyyətlər, həm yer adları ilə bağlı. Bax, toplumun testlərində də toxunurlar, qəbula da düşür. Demək, yer adları ilə bağlı nümunə hər ikisində var. Bunu yadda saxlayın. Yaza bilər ki, hansı yalnız nəsrlə yazılır. Hər ikisi. Həm əfsanə, həm də rəvayət yalnız nəsrlə yazılır. Bu da ortaq xüsusiyyətdir.
Bu da oldu, yəni şifahi xalq ədəbiyyatının digər janrı, yəni rəvayət. Rəvayət haqqında da bu qədər, davam eləyək. Başqa, gəlin lətifələrdən danışaq. Lətifə bir növ yazılı ədəbiyyatda təmsili xatırladır, hansı xüsusiyyəti? Nöqsanları üzə çıxarmaq cəhətdən. Əgər siz belə deyim də, testdə görsəniz, testdə sizdən soruşsa ki, cümləni versə, yəni testin sonu belə bitsə ki, şifahi xalq ədəbiyyatının hansı janrına aiddir və testin özündə də soruşsa ki, xalqın məişətində, həyatında, insanın belə deyim də, hərəkətlərində, xarakterində olan nöqsanları üzə çıxardır və nöqsanlardan bəhs edir. Bu, şifahi xalq ədəbiyyatının hansı janrına aiddir, nə götürəcəksiniz? Yadda saxlayın lətifə. Bax, nöqsandır, qüsurdur, bunların üzə çıxarılmasıdır. Nöqsan, qüsur sözlərini yadda saxlayın. Hansı janrda olur lətifələrdə? Haradan bilirik? Lətifə nümunəsinə baxaq, Molla Nəsrəddin ilə bağlı, Bəhlul Danəndə ilə bağlı lətifələrimiz var. Daha çox isə Molla Nəsrəddin ilə bağlı. Deyir, Molla Nəsrəddin eşəyin birində oturur, oturduğu eşəyi saymır, digərlərini çönür, sayır 9 dənə. Düşür hamısını sayır 10 dənə. Bu nədir? Avamçılıqdır da düzdür, avamlığı tənqid edir. Görürsünüz, burada yəni, onun necə cəhalətin qurbanı olduğu, yəni avam olduğunu göstərir bizə. İnsan xarakterində olan mənfi cəhətlər və ya o qədər belə gülməli faktlar var ki. Amma bəzilər də, belə deyim, Sabiri yəqin ki, 11-ci sinifdə indi 11-də olanlar varsa və ya bitirənlər varsa 11-ci sinifə görərlər. 10-cu sinifdə Seyid Əzim Şirvani, Qasım Bey Zakiri keçənlər bilərlər ki, satirada neynirdi? Yəni, satira tənqid edirdi, düzdür. Sabir satirasında danışanda elə danışır ki, sanki xoş bir şey deyir, amma satiraltı mənalarla insana başa salmağa çalışır. Lətifələrdə də Molla Nəsrəddin güldürürdü, amma mənasına baxanda görürsən ki, amma ağlatmaq istəyir. Yəni, bir növ güldürə-güldürə sözün deyirmiş. Adamın qohumları olur, gəlir, oturur, danışır. Gülə-gülə adama elə bir söz deyir ki, yəni, yalıb tökürsən, cavab da verə bilmirsən. Bax, lətifələr elədir. Yəni, güldürə-güldürə nəsə deməyə çalışır. Mənasına baxanda görürsən ki, həqiqətən insanı tərbiyə edir. Bəli, lətifələr. Ona görə də lətifələrdə bədii gülüşdən istifadə olunur. Bədii gülüş. Deyə biləcəksiniz ki, müəllim, bədii gülüş dediniz. Burada gülüş nədir ki? Gülüşün iki növü var. Bir, yəni, belə deyim də, satirik gülüş. Bir də var, yumoristik gülüş. Həqiqətən də üzümüzü güldürmək üçün olan gülüş, yəni deyiləndə üzümüz gülürsə, bu yumoristik gülüşdür. Bir də var ki, gülə-gülə dediyi bir söz ki, bizim o üzümüzü turşuduruq, yəni pis mənada deyirsə əslində onu, bu satirik gülüşdür. Mənfi yəni, cəhətləri tənqid edir, bunu gülüşlə çatdırırsa satirikdir, amma gülə-gülə bir şeyi həqiqətən də, yəni gülməli bir şeyi çatdırırsa, bu yumoristikdir. Lətifələrdə də, əksəri baxın ki, Molla Nəsrəddinlə bağlı olan lətifələrdə biz gülürük, həqiqətən də özümüzü güldürür. Amma əksəriyyətdə də satirikdir, tənqidi mövzudadır. Ona görə lətifələrdə bədii gülüşdən istifadə olunur. Hətta bədii gülüşün, yəni satiranın kəskin forması olan sarkazmdan da istifadə olunur. Bu artıq sarkazm, bu satirik gülüşdür, bu artıq öldürücü gülüşdür. Yəni, buna ikinci adı kimi biz öldürücü gülüş deyəcək. Yəni, burada tənqid daha çox olur. Ona görə, bax, desələr sizə lətifələr bədii gülüşdən istifadə olunur, satirada satirik yəni, məqamlar var, sarkazmdan istifadə olunur, yumoristik gülüş var, insan xarakterində olan qüsurlar tənqid edilir. Hansı nümunədədir? Lətifələrdədir. Bunu yadda saxlayın. Bir də lətifələrlə, məsələn, əfsanənin lətifələrlə, rəvayətin oxşar xüsusiyyəti nə ola bilər? Deyəcək, oxşar xüsusiyyətini sadalayanda nə deyə bilərsiniz? Şifahi xalq ədəbiyyatının epik növünün janrlarıdır. Başqa nə deyə bilərik? Hər üçü əfsanə də, rəvayət də, lətifə də. Hər üçü də nəsrlə yazılır. Bax, siz görmüsünüz nəzmlə yazılan lətifə. Lətifə deyirəm, amma şeir formasında. Heç düz yadda qalmaz. Həm də ki, yəni, yoxdur, mümkün deyil. Nəsrlə yazılır yalnız. Yaxşı, gələk növbəti növünə. Yəni, lətifələr haqqında da bu qədər. Aydın oldu yəqin, da burada lətifə demirəm sizə. Atalar sözü. Atalar sözü. Atalar sözü bir də məsəl. İkisini bir izah eləyək. Atalar sözü və məsəllər şifahi xalq ədəbiyyatının epik növünün janrlarıdır. Testlərdə, xüsusən də Dövlət İmtihan Mərkəzinin test toplusunda çox toxunublar. Atalar sözüdür, məsələlərdir, bir də yanıtmacılardır. Lirik növün janrlarının içərisində çox verilir. Bax, qarışdırmayın. Epik növün janrlardır. Lirik növdür, nəğmələrdir, mahnılardır, bir də bayatılardır və s. Başqa heç bir janrı yoxdur, onların növləri var. Atalar sözüdür, məsələlərdir, şifahi xalq ədəbiyyatının epik növünün janrıdır. Atalar sözündə, yəni hər ikisində hikmətli,
qanadlı sözlər adlanır. Hər ikisi hikmətli, qanadlı sözlər adlanır. Amma fərqli cəhəti nədir? Məsələn, desələr ki, hər ikisində yəni bir hikmət var, bir müdrik belə deyim də yanaşma var, ikisinə də aiddir. Amma fərqli xüsusiyyətləri var. Yəni bunu boşu-boşuna ikisi də eyni şeydirsə niyə ayırırıq atalar sözü məsəl? Təbii ki, səbəb var ki, ayırırıq. Baxın, atalar sözü də fikir ümumiləşdirilir. Yəni nə deməkdir? Bitkin formada olur. Məsələn deyir, yaxın qonşu uzaq qohumdan yaxşıdır. Həqiqətən də, yəni sənə bir şey olsa, birinci o uzaqdakı, tutaq nə bilmiş, Sibirdəki, Moskvadakı gəlincə yaxın qonşu sənə kömək eləyəcək də, belə deyim, izah edeyim. Amma görürsünüz, fikir bitdi burada. Məsələlərdə isə fikir bitkin olmur. Yəni deyir dava yorğan davasıdır. Nə? Gözləyirsən də, biri tutaq söhbət edirsiniz, misal üçün dava yorğan davasıdır. Rəyan partdır ki, bunun axırını deyəcəm, bunu niyə görə deyirsən? Nə bilim, doyan o rəhmətlik kimi olar, belə bir şey. Məsələlər bir əhvalatla bağlı olur. Bir əhvalatın bir sonluğu olur. Yəni, o əhvalatı bilməsək, biz məsəli başa düşə bilmərik. Amma atalar sözü isə fikir bitkindir. Bu, desək ki, əsrlər boyu, yəni keçmişdən bəri xalqımızın dünya görüşü ilə bağlı olub, ümumiləşdirmiş fikirləri bildirir. Hansına aid olacaq atalar sözünə? Çünki atalar sözü belə deyim də, ələkdən keçirilərək gəlibdir, sınanaraq gəlibdir və özün doğruldubdur. Yəni, atalar sözü tək mənə aid deyil və ya tək başqasına aid deyil, hamıya aiddir. Bir nümunə deyəndə, Azərbaycan dilində keçirik ümumi şəxsi cümlə. Necə ümumi şəxsi cümlə, yəni tək bizə aiddir, tək mənə aid deyil, hamıya aiddir. Düz ona görə ümumi şəxsi cümlə deyilik. Eyni atalar sözü də, eyni şeydir də, atalar sözü. Ümumi şəxsi cümlələr. Yəni, ümumi olur. Deyilən fikir hər kəsə aid olur. Amma dava yorğan davasıdır, mən dava eləməmişəm. Məsələn, mən yorğan davası eləməmişəm. Və ya doyan olur, mən elə bir məsəl gətirməmişəm. Daha doğrusu, atalar sözü kiməsə aid eləməmişəm ki, doyan olur, rəhmətlik kimi olar. Belə bir şey deməmişəm. Qələt yağ küpəsindədir. Siz görmüsünüz, deyəsiniz ki, qələt yağ küpəsindədir. Amma həyatınızda nə vaxtsa atalar sözündən də istifadə edirsiniz də, bəlkə də gündə istifadə edən olur. Yəni, bu hamıya aiddir. Və atalar sözü yadda saxlayın, nəsimlə də olur, nəzimlə də olur. Yəni, həm şeir formasında ola bilər, həm, belə deyim, hekayə formasında, daha doğrusu da nağıl formasında nəsrindən ola bilər. Amma məsələlər, əslində məsələlər də nəzimlə də olur, nəsr də olur, amma əksəriyyəti nəsrləndir. Yəni, əksər nümunələri məsələlərdə nəsrindən olur. Nəzimdən az hallarda rast gəlinir. Məsələn, atalar sözü deyək, atalar sözü yadlanırsa, deyək, bayaqdan deyirəm, 100 ölç, 1 biç. Görürsən, 100 ölç, 1 biç nəzimləndir. Sonra, nəsrindən olan atalar sözü deyək, hə, dəmir istisdir deyərlər. Dəmir istisdir deyərlər, görürsən, nəsr formasındadır. Burada şeir formasında deyil. Amma məsələlərin əksəriyyəti, belə deyim, nəsr formasındadır. Şeir formasında demək olar ki, bizdə çox az rast gəlinir. Yəni, deyiləni də uyğunlaşdırıb deyirlər, amma onlar şeir formasında olan deyil, nəsr nümunələrdir. Amma bu o demək deyil ki, nəzmli olan məsələlərimiz yoxdur. Bunu yadda saxlayın. Yəni, atalar sözü ilə məsələlərin rəvayət, lətifə və əfsanələrdən fərqi odur ki, bunlar həm nəzmli ola bilir, həm də nəsrdən ola bilir. Bunu yadda saxlayın. Və məsələlər dediyi atalar sözündən fərqli olaraq müəyyən bir əhvalatla bağlı olur. Oradakı əhvalatdakı bir cümlə ümumiləşdirilir, çıxarılır və məsələ çevrilir. Bunu yadda saxlayın. Yəni, deyir-deyir, Molla Nəsrəddin evində yatır bir gün, görür çöldə davadır. Yorğanına bürünür, çıxır. Bunun yorğanı götürüb qaçırlar, davada sakitləşir. Gəlir evə, arvad deyir, nə oldu? Deyirsin, dava yorğan davasıymış. Görsün, müəyyən bir əhvalatla bağlıdır, amma atalar sözü yox. Nəysə, çox danışdım. Daha sonra, gəldi tapmaca. Bu ilişir. Tapmacalar. Bir də yanıltmac. Tapmaca və yanıltmac. Tapmaca deyəndə nə isə bizə çatdırmaq istəyirlər. Yəni, sual verib cavabını gözləyirlər. Ona görə, məsələn, mən atalar sözünü tək başıma atalar sözü deyə bilərəm. Yəni, atalar sözünü deyəndə mən tək özüm, belə deyim də, onu sizə izah eləyə bilərəm. Sonra məsəl deyə bilərəm, əfsanədir, rəvayətdir deyə bilərəm. Amma tapmacalarda ən azı iki şəxsin iştirakı mütləqdir. Yazar ki, şifahi xalq ədəbiyyatının, məsələn, hansı janrında, epik növünün hansı janrında mütləq iki şəxsin iştirakı vacibdir. Təbii ki, tapmacalarda. Yəni, tapmaca deyirəmsə, özüm deyib, özüm cavab verməyəcəm ki, qarşımdakından bir cavab gözləyirəm də. Ona görə də, yəni mən deyib, onun cavabını gözlədiyimə görə, mütləq tapmacalarda iki şəxsin iştirakı vacib olur. Bunu yadda saxlayın. İki şəxsin iştirakı vacibdir.
Və tapmacalarda bir xüsusiyyət də var ki, ona hərfi məqamda yanaşa bilmirik. Yəni, olduğu kimi yanaşa bilmirik. O bizi düşünməyə vadar edir. Yəni, bir növ tapmaca obrazlı düşünməyə çağırır. Sözlər deyir, məsələn, biz idik, biz idik, 32 qız idik. Cah əzildik, üzüldük, bir taxçaya düzüldük. Baxırsan ki, 32 dənə qız hara düzülüb, neyiniyib? Amma mənası nədir? Diş. Yəni, dişi bir yerə yığırsan, düzdür. Görürsünüz və ya həftənin günləridir, nə, aylarla bağlıdır, 12 dənə sapın var idi, nə edir? Sap danışır, amma əslində aylardan burada misal çəkmək istəyir. Ona görə biz ona hərfi mənada olduğu kimi yanaşa bilmirik. Mütləq oradakı ifadələr bizi obrazlı düşünməyə vadar edir. Və qarşındakının da şuurunu yoxlamaq üçün, daha çox uşaqlar üçündür, deyən tapmacalar, onun belə deyim də, əqli inkişafını artırmaq üçün istifadə olunur tapmacalardan. Amma yanıltmacılar isə tapmacalardan fərqli olaraq burada əqli, yəni belə deyim də, fəaliyyəti artırmaq üçündür. Burada isə nitq fəaliyyətini artırmaq üçündür yanıltmacılar. Yəni tez-tez, nə bilim deyir, bazarda ən ucuz nədir? Mis ucuz, duz ucuz. Tez deyə bilmirəm. Nitqimiz inkişaf edir buna. Tez-tez desək əslində, bu nitqimizi inkişaf elətdirir. Çoxlu tapmaca tapsaq, beynimiz inkişaf edir. Atalar sözü də tapmacanın da ortaq xüsusiyyəti odur ki, hər ikisi həm nəsrindən ola bilər, həm nəzmdən. Daha doğrusu tapmaca ilə yanıltmacının ortaq xüsusiyyəti odur ki, nəsrindən də ola bilər, nəzmdən də ola bilər. Dedi, getdim gördüm bir dərdə, nə bilim, iki karkör, kürtü, yırtıq, kirpi, bax, o nəsrindən olan nümunəsidir. Tapmacalarda da nəsrindən də ola bilər, nəzmdən də ola bilər. Bayaqları mən dedim, yəni dediyim nümunə biz idik, biz idik, 30-cüsü şeir formasında deyirəm, nəzmdən də. Amma başlayırıq, o nədir ki, nə bilim, mən gedirəm, o da gedir. Tox, görürsünüz, nəsrləndi. Yəni, belə deyim, cümlə formasında dediyim üçün nəsrləndi. Daha sonra, demək, dedim ki, məsələn, tapmacanın, yanıltmacının atalar sözü ilə oxşar xüsusiyyəti nədir? Hər ikisi nəzmdə də ola bilər, nəsrlə də ola bilər. Başqa nə qaldı şifahi xalq ədəbiyyatının epik növünün janrlarında? Gəlin, ümumiləşdirək, şifahi xalq ədəbiyyatının hansı janrları oldu? Epik növünün hansı janrları oldu? Dediyi birinci, lətifə. Düzdür, sonra əfsanə. Əfsanələrdə nə oldu? Uydurma, fantastik. Rəvayət oldu, real zəmin. Lətifə oldu, demək, insan xarakterində olan qüsurları üzə çıxarmaq bədii gülüşdən, satirik gülüşdən istifadə olundu. Daha sonra atalar sözləri. Atalar sözləri ümumiləşdirmiş, bitkin fikir, belə deyim, qanadlı sözlərdir. Daha sonra məsələlər odur ki, məsələlər də düzdür, müdrik ifadələrdir, amma fikir bitkin olmur, ümumiləşdirilmiş olmur. Sonra dedik tapmacalar əqli inkişafı artırmaq üçün, yanıltmacılar nitq fəaliyyətini artırmaq üçün istifadə olunur. Başqa yoxdur növləri. Keçək, ya da ki varsa yadından çıxdı. Yazılı ədəbiyyat. Bayaq saydıqlarımız hamısı şifahi xalq ədəbiyyatının epik növünün belə deyim, janrları idi. İndi isə yazılı ədəbiyyatın epik növünün janrlarına baxaq. Birinci, gəlin başlayaq hekayədən. Hekayə. Artıq bunlar, yəni şifahi xalq ədəbiyyatı o idi ki, onların müəllifi yox idi. Artıq bunların müəllifi var, müəlliflə ədəbiyyatdır. Hekayə. Demək, hekayə nədir? Epik növünün, şifahi xalq ədəbiyyatının, daha doğrusu, yazılı ədəbiyyatın epik növünün janrıdır. Həm nəzimlə ola bilər, həm nəsrlə də ola bilər. Və məsələn, hekayə janrı nə vaxt yarandı? Qədim dövrdən var hekayə janrı. Nizaminin Sirlər Xəzinəsi keçəndə izah eləmişəm, var qədim dövrün içində baxın, hekayələrdir, məqalələrdir, onlardan izah eləmişəm. Deyir ki, Sirlər Xəzinəsində hekayə və məqalətlərdən ibarətdir, düzdür. Demək, hekayə var. Sadəcə Nizami bilirsiniz, nəsrlə yazmayıb, nəzimlə yazıb. Onun demək, yaradıcılığında hekayənin nəzmli olan formalarından istifadə olunub. Demək, hekayə öncə, daha əvvəl qədim dövrdə yaranıbdır və qədim dövrdə yaranıbdır hansı növündən? Nəzmli olan nümunəsindən istifadə olunub. Demək, ilk öncə ortaya çıxıb nə? Nəzmli olan hekayə. Sirlər xəzinəsində 1174. Demək, hekayə gedir çıxır 1174-cü ilə. 12-ci əsrə getdi çıxdı. Daha sonra, bəs deyə bilərsiniz, mənim hekayənin nəsrin olan nümunəsi nə vaxt yaranıbdır? Demək, yeni dövr Azərbaycan ədəbiyyatının ikinci mərhələsi. 1835-ci il Qurtqaşınlının Rəşid bəy və Səadət xanım hekayəsidir. 1835-də İsmail bəy Qurtqaşınlının Rəşid bəy və Səadət xanım hekayəsidir ki, nəsrləndi. Bu nəzmdir. Demək, ilk hekayəmiz, yəni nəzmli olan hekayə 74-cü ildə Sirlər xəzinəsindədir. İlk nəsrlə olan hekayə isə 1835-ci ildədir. 19-cu əsr, yəni
Ama ana dilinde değil, Fransız dilindedir. Yadda saxlayın. Fransız. Bu isə fars dilidir. Bəs yaxşı, ana dilində nəsrindən olan ilk hekayə nə vaxtdır? O da 1837-ci il. Kimdir? Abbasqulağa Bakıxanovun Kitab-ı Əsgəriyyə. 1837. Səhv edəmirəmsə, yəni abituriyentlərə belə bir sual düşmüşdü ki, Nəzmlə yazılan ilk hekayədən neçə il sonra, yəni bir il əvvəl düşmüşdü. Nəzmlə yazılan hekayədən neçə il sonra nəsrlə yazılan hekayədən istifadə olunub? Yəni 661 olmalıdır, hə? 661, 5, 13, hə, düzdür. 661 il sonra bu sual düşüb da hardasa. Müəllimlərin işə qəbulunda da 2019-cu ildə belə bir sual düşmüşdü ki, ana dilində ilk hekayənin, ana dilində nəsrlə yazılan ilk hekayənin yazıldığı dövrə aid xüsusiyyəti göstərin. Demək, ana dilində nəsrlə yazılan ilk hekayə hansı oldu? 1837-ci ildə Abbasqulağa Bakıxanov Kitab-ı Əsgəriyyə. Bunu yadda saxlayın. Yəni, onu demək istəyirəm ki, hekayə iki cür, yəni iki forması olur. Nəzmlə də yazılan forması olur, nəsrlə də yazılan forması olur. Nəzmlə yazılan forması daha qədimdir. Yəni, 19-cu əsrdən artıq nəsrlə yazılan formasında öz dilimizdə istifadə olunubdur. Daha sonra hekayədə belə deyim, əhvalat və ya hadisənin, tutaq ki, bir şəxs haqqında yazıram da, düzdür, yəni müəllifin təxəyyülünün məhsulu olur. Bilirsiniz, hekayədir, rəvayətdir, nə bilim, hekayədir, romandır, povestdir. Hekayədə müəyyən bir hissə verilir. Yəni, hər hansısa bir əsas obrazın, onun həyatının müəyyən bir hissəsi verilir. Yəni, çox geniş olmur hekayədə. Surətlər də, yəni obrazlar da az olur, hekayənin həcmi də kiçik olur və hadisə də, təsvir olunan hadisə də balaca olur. Yəni, epik növün, belə deyim də, romandan da, povestdən də ən kiçik janrı nədir? Hekayədir. Tutaq, bomba, Qurbanəli bəy. Qurbanəli bəyə baxın, Pristavın arvadının ad gününə gedir. Onlar da, sonra da qayıdır gəlir evlərinə, axşam da səhərdə Pristav onlara gəlir. Yəni, belə, naçalnik onlara gəlir. Pristav da Pristavın arvadının onlarla birlikdə. Yəni, müəyyən bir məqam, bir gün yarım olan hadisə verildi bizdə, düzdürmü? Yəni, çox geniş danışmadı. Ona görə də yazıçı hekayə janrına aid olan xüsusiyyətləri göstərin. Obrazlar az olur hekayədə. Hadisənin, belə deyim, əsas qəhrəmanın həyatından müəyyən bir məqam bizə verilir, kiçik bir məqam verilir. Və həcmi də balaca olur, kiçik olur. Bir də var novella. Yadda saxlayın, novella ayrıca janr deyil. Hekayənin bir növüdür. Yəni, hekayənin bir növü novelladır. Novella janrı deyə bir şey yoxdur. Sadəcə, hekayənin elə hekayələr var ki, sonu gözlənilməz sonluqla bitdiyi üçün biz onu novella deyirik. Məsələn, bomba hekayəsində Kərbəlayı Zal artıq dilxor oldu ki, heç bir şey tapa bilmirəm, yeməyini deyə bilmir. Çıxır çölə, görür ki, hə, usta Feyzullanın, yəni qapısının ağzına bir maşın gəldi, çuvalın içində nə isə apardılar içəri. Xəbər eləyir, gəlirlər, yəni usta Feyzullanın evinin içinə girirlər, deyir ki, hə, çuvalları görəndə deyir, hə, əlini göstərir ki, budur bombalar. Yəni heç kim risk edib yaxınlaşmır, elə Feyzullah özü gedir, açır. Görür ki, yəni əslində çıxan Sabirabad bombası imiş. Qarpızdır içindən çıxan, həqiqətən. Bomba gözləyirdi, içindən qarpız çıxdı. Yəni biz bomba gözləyirik, əsər boyu bombadan danışır, danışır. Bombanı tapıb da axırda nəyə görür? Qarpız və gülüş doğurur. Düzdür üzümüzdə. Yəni gözləmədiyimiz bir sonluq olur. Bu olur nə? Novella nümunəsi artıq. Və ya Qurbanəli bəyin özündə. Yəni Qurbanəli bəy camaatı çağırır, qonaq çağırır. Səhər gəlirlər Qurbanəli bəy yoxdur, yat qal yerindədir, yoxdur. Səni gəlib otağını yoxlamayacaqlar ki, düşür atların, atın naxırı deyirlər də, hə? At, hə, at naxırına düşür, gedir orada o ot yer. Axur, naxır nə deyirlər? Hə, nə başın çıxmır ondan. Hə, o atlara ki, ot tökürləri yemək üçün. Görmüşəm ki, kənddə fırsat adı yadından çıxıbdır. Uzanır oradakı ki, bunu görməyəcək. Bu da naçalnikdə bunun atına baxmağa yox gəlmişdir. Deyə bir yox, özü evdə yoxsa gedim atına baxım. Gedib atına baxanda gör ki, Qurbanəli bəy uzanıb orada. Yəni görürsünüz, sonda gözlənilməz bir hadisə olur, üzümüzdə gülüş doğurur. Sonu gözlənilməz belə deyim də, hadisə ilə bitən hekayələrin də nə adlanır? Novella adlanır. Novella hekayənin bir növüdür. Yadda saxlayın. Sonra gəldik. Birinci hekayədən danışdıq, ikinci getdik povestə. Ardıcıl gedək. Povest nədir? Bax, hekayədə dedik ki, əsas qəhrəmanın həyatının müəyyən bir məqamı verilir. Obrazlar az olur, həcmi kiçik olur. Povestdə biz böyük hekayə deyirik. Yəni, hekayəyə nisbətən povestin həcmi böyük olur. Daha sonra
hekayə nisbətən obrazlar, surətlər silsiləsi daha çox olur. Yəni hekayədə tutaq ki 5 obraz varsa, povestdə olacaq 15 obraz. Yəni obrazlar daha çox olur. Həcmi də hekayəyə nisbətən böyük olur. Ona görə bunun ikinci adı kimi biz deyirik ki böyük hekayə. Amma belə deyim, povest bir şey var. Qarışdırmayın ki, deyə bilərlər ki povest bir neçə hissədən ibarət ola bilər. Bax, bu yanlış fikirdir. Bir neçə hissədən ibarət olmur. Hekayədə də bir sujet olur. Povestdə də eyni sujet ola bilər. Eyni sujet daxilində müəyyən sujetlər ortaya çıxır povestdə. Bax, bir sujetin daxilində müəyyən sujetlər ortaya çıxır. Bir də povest hekayəyə nisbətən yeni dövr məhsuludur. Çünki ilk povestimiz nə vaxtdır? Aldanmış Kəvakib 1857-də, düzdür? 19-cu əsrdədir. Yəni nisbətən görürsən ki, sonrakı dövrün məhsuludur. Aldanmış Kəvakib, daha sonra Cəlil Məmməd Quluzadədə, Danabaş kəndinin əhvalatları. Danabaş kəndinin əhvalatlarında baxın, əsər başlayanda, povest başlayanda görürük ki, Məhəmməd Həsən Əmirdən danışır birinci. Orada eşəyin itməyi hadisəsi var. Ondan sonra Xudayardan danışır, Zeynəbdən danışır. Əslində, hadisə gəlir eyni yerə bağlanır. O eşəyin itməyinin Xudayarla əlaqəsi var. Amma görürsünüz, sujetlər fərqlidir. Fərqli-fərqli sujetlərdən. Yəni, bir əsər daxilində, bir sujet daxilində müəyyən qollar oldu, ayrıldı qollar. Bax, povestdə bir neçə belə deyim də qollar da ayrılır. Sujetlər parçalana bilər. Amma hekayədə elə bir sujet xətti üzrə inkişaf edir. Bomba, Qurbanəli bəy. Baxın hekayələrə. Usta Zeynal. Hamısı müəyyən bir sujetlə gedir, bir balaca sujetlə davam edir. Povest onun daha böyük olur. Və yadda saxlayın ki, povest yalnız nəsrlə olur. Nəsr. Yəni, povestin nəzmlə olan nümunəsi yoxdur. Amma hekayə var, mənzum hekayə, bir də nəsrlə olan hekayə bayaq danışdım. Bunun isə nəzmlə olan nümunəsi yoxdur. Üçüncü, danışaq roman haqqında. Roman. Povest hekayədən böyükdür. Roman isə povestdən böyükdür. Yəni, həcmi böyükdür. Bayaq dedim ki, bir sujetin daxilində müəyyən qollara ayrılır povest. Amma roman, bir romanda bir neçə sujetdən istifadə olunur. Yəni, bir hadisə qoyulur, başqa bir hadisədən danışılır. Yəni, heç o hadisə ilə əlaqəsi yoxdur. Ona görə deyə bilirik ki, roman bir neçə hissədən ibarətdir. Bax, düşsək ki, bu epik növün hansı janrına aiddir? Bir neçə hissədən ibarətdir. Bu cümləni görsəniz, bilin ki, romandan danışılır. Hekayədən qətiyyən olmaz. Yəni, bir neçə hissə artıq romana aparır bizi. Çünki bir neçə hissə deyəndə, yəni bir hissəli romanda olur, bir hissədən ibarət. İki hissəli dilogiya, üç hissəli roman trilogiya, yəni üç tri. Bir də daha geniş, belə deyim də, hadisələri daha geniş, xalq həyatını daha geniş bizə çatdıran roman var. Ona da epopeya deyilir. Məsələn, 9-cu sinifdə dövrlərin içərisində görəcəksiniz Şamu, ki o epopeyadır. Daha sonra, bir də romanda, hə, bax, hekayədə biz Qurbanəli bəyin müəyyən bir həyatında, yaşadığı gündən müəyyən bir hissədən danışdıq. Amma roman oldu ki, əsas qəhrəmanın, belə deyim də, doğulmasından ölümünə qədər hər şey təsvir olunur. Ona görə romanlar gözü silsilə şəklində olur. Bir dənə səfirlərə baxın, səfirləmirəm, 1300 neçə səhifədir, yəni oxuyunca rəyim çəkilmişdir. Yəni qalınlığı, yəni özümüzdə olan romanı, gələcək gün romanı. Gələcək gün romanını oxuyursan, bitmir. Sujet o qədər, yəni burada hadisəni qoysa, bizim kitabımızda düzdür, az, balaca hissəsi verilibdir, amma sujet o qədər parçalanıb ki, fərqli-fərqli, orada yəni əlaqəsi olmayan bir şeylər var da, oxuyub indi görəcəksiniz, böyükdür, həcmi böyük olur romanın. Ona görə deyir ki, bir neçə hissədən ibarətdir, həcmi böyük olur, obrazlar silsiləsi daha böyük olur və demək olar ki, əsas qəhrəmanın bütöv həyatı romanda təsvir olunur, bütöv həyat. Doğulmağından ölümünə qədər demək olar bütöv həyat. Yəni, belə deyirəm ki, o uzunluğu görəsiz ki, roman necə böyük olur. Amma hekayədə balaca bilirsə, povestdə ondan, yəni, hekayədə bir gün içərisində müəyyən məqamca, povestdə 2-3 gün, amma romanda demək olar ki, bir ömür təsvir olunur. Yəni, həcmi çox böyük olur romanın. Daha sonra roman da həm nəzmlə ola bilər, həm nəsrlə ola bilər. Mənzum roman və ya mənsur roman, yəni nəsrlə olan roman. İlk mənzum romanımız da hansıdır? Nizami Gəncəvinin Xosrov və Şirini poeması var. Amma bilirsiniz ki, orada həyat hadisələri o qədər bizə, yəni belə ardıcıl sujetli çatdırılıb ki, bizə yəni geniş belə deyim təfsilatı ilə çatdırılıb ki, roman təsiri bağışlayır. Ona görə də biz Xosrov və Şirini ilk mənzum roman kimi götürürük. İlk mənzum roman, yadda saxlayın, qədim dövrə aiddir.
həm roman nümunəsi, həm də hekayə nümunəsindən qədim dövrdə elə nizami yaradıcılığında rast gələ bilərik. Amma povest dedik 19-cu əsrdə nisbətən yeni dövrün məhsuludur. Daha sonra povestdən danışdıq, gələk, daha doğrusu romandan danışdıq, gələk təmsil haqqında danışaq. Təmsil. Təmsil epik növün, bu da qədim janrıdır. Dövlət İmtihan Mərkəzinin test topusunda var, yazıb ki, məsələn, təmsillə bağlı doğru fikirləri göstərin, elə A variantında yazıb ki, sonraki dövr məhsuludur. Baxıb deməyin ki, hə, yəni biz, belə deyim də, qədim dövrdə yəni biz təmsil görmürük, daha çox yeni dövrdə 11-ci ildə görürük, yox. Elə qədimdən, Nizami Gəncəvinin özündə yəni, təmsil nümunələri var, yəni təmsildən istifadə olunubdur. Daha sonra dünya ədəbiyyatında İvan Krılovun, yəni, təmsilləri var başqa. Ağac ilə təmsil bizim kitabımızda tərcümə forması var. Sabirdə var Hömçək və İpək qurdu. Daha sonra Seyid Əzim Şirvanidə var. Qasım Bəy Zakirdə var təmsil nümunələri. Təmsillər dərsliyimizdə şeir formasındadır. Yəni qarşınıza çıxan bizim dərsliyimizdə ədəbiyyatımızda qarşınıza çıxan nümunələri şeir formasında, yəni nəzmlədir. Testə düşür. Yalnız nəzmlə olur, xeyr, səhvdir. Dünya ədəbiyyatında təmsilin nəsrlə yazılan nümunələri də var. Yəni təmsil həm nəzmlə olur, həm də nəsrlə olur. Sadəcə bizim yəni bizə verilən təmsillər, bizim öyrəndiyimiz təmsillər, bizim dərsliyimizdə olan təmsillərin hər biri nəzmlədir. Dünya ədəbiyyatında nəsrlə olan nümunələri var. Bayaq dedim ki, yəni lətifəni keçəndə dedim, təmsillə oxşar xüsusiyyəti var. Niyə görə oxşarlıq dedim? Çünki təmsilin də mənasında bir öyrədicilik olur, bir satirə olur. Əslində təmsildə, yəni təmsil nə ilə bağlı olur? Bilirsiniz ki, allegorik olur. Allegorik. Allegoriya və ya təşxis. Nə deməkdir allegoriya? Yəni şəxsləndirmə. Tutaq, İvan Krılovda ağacda görürsüz, ağac danışır, orada ilan danışır. Və ya aslan, qurt və çaqqalda, nə bilim, heyvanlar danışır. Hörümçək və ipək qurdu, heyvanlar danışır yenə. Və ya, nə bilim, meyvələrin söhbəti olsun, orada danışırlar, düzdür, meyvələr danışır. Ona görə bunlar adlanır allegoriya, allegorik əsərlər. Allegoriya nə deməkdir? Şəxsləndirmə. İnsana məxsus xüsusiyyət cansızların üzərinə keçirilir. Yəni, mənə məxsus danışmaqdır, yəni, mənə məxsus olan nə xüsusiyyət varsa, keçir cansızların üzərinə. Və bu allegoriyadır. Amma bir şey yada saxlayın ki, təmsildə allegoriya varsa, bütün allegorik əsərləri biz təmsil götürə bilmirik. Bax, bir xüsusiyyət var. Bütün təmsillər allegoriyadır. Bütün təmsillər allegoriyadır. Amma bütün allegorik əsərləri, yəni allegoriyanı görüb biz hamısını təmsil götürə bilmərik. Füzulinin, baxın, poemaları, Bəngübadə, Söhbət Ləsmar, sonra Səhət və Mərəz. Bunlar görürsünüz, hamısı allegorikdir, düzdür. Amma poemadır, nəsr əsəridir ki, allegorikdir. Leyli və Məcnundan başqa qalan poemaları, bilirsiniz, allegorik əsərlərdir. Janrca nədir? Poema. Gördünüz, təmsil olmadı. Demək, allegoriya təmsildən böyük anlayışdır. Sadəcə təmsil allegorik, yəni allegoriyasız olmaz, şəxsləndirmə olmadan təmsil olmaz. Təmsildə mütləq canlıya məxsus, xüsusiyyət canlısızın üzərinə köçürülməlidir. Və allegoriya ilə yanaşı nəsihətamiz, ibrətli fikirlər olur. Hikmətli belə deyim də, bir, sonunda bir hikmət olur. Bir də cülüşdən istifadə olunur. Bədii cülüşdən istifadə olunur, satira kimi. Yəni, həm allegoriyadan istifadə olunur təmsildə, həm ibrətli fikirlər olur ki, insanı düşündürür və hər hansı bir pis cəhətindən insanı çəkindirir. Məsələn, ağacda lovğalıqdır, özünü öymədir İvan Krılovun ağacda. Baxın, görürsünüz, o xüsusiyyətlərdən artıq oxuyanda başa düşürük və çəkindirir. Çünki deyir, nə bilim, böyük ağaclar mənim üzərimə düşür, kölgə salır, mənə mane olur. Amma əslində onu çəkəndən sonra, yəni kəsəndən sonra, böyük ağaclar kəsəndən sonra ağac tək qalır, küləh vurur, əyir ağacı. İlan da gəlir, deyir ki, orada ilan əslində müdrik kimi göstərilir bizə. Deyir, yəni, ay axmaq, onlar səni əslində qoruyurlar, sən dedik, vaxt çatanda böyüyəcəkdin. Yəni, yersiz deyil, loğalandım, ona görə də öz başına əngəl astım. Bir də gülüşdən istifadə olunur, gülüşündə yenə bədii gülüşdən, yəni bir növ satirik gülüşdən istifadə olunur burada. Üçündən də allegoriyadan da, ibrətli ifadələr, hikmətli ifadələrdən də və gülüşdən də təmsildə istifadə olunur. Daha sonra dedik nəzmlə və də nəsrlə olur. Sonra nədən danışaq? Poema. Poema diqqətlə qulaq asın. Demək, deyirik ki, həyata əks etdirmə üsulu üç cürdür. Lirik, epik, dramatik növ.
Bir de ayrıca izahlarda görürük. Deyir epik lirik növ və ya lirik epik növ. Yadda saxlayın, poema epik növün janrıdır. Sadəcə, poemanın özü iki cür olur. Yəni, daha çox lirikaya, belə deyim də, obrazlığa üstünlük verilən poemalar, poema özü epik növün janrıdır, bax, yadda saxlayın. Sadəcə, belə deyim, iki müxtəlif olur. Yəni, iki cür olur. Daha çox, əgər mən süjet xəttini qabardıramsa, hadisəni qabardıramsa, bunu göstərməyə çalışıramsa, arada sırada bir obrazlıq qatıramsa, bu olur epik lirik poema. Epik lirik. Yox, mən daha çox obrazlığı qabardıramsa, daha çox sizə obrazlı çatdırıramsa, belə deyim də, bədii təsvir fayda vasitələrini daha çox istifadə edirəmsə, lirika ilə sözümü çatdırmaq istəyirəmsə, bəziyib düzüb belə deyim, çatdırmaq istəyirəmsə, lirika daha üstün olur. Ona görə də olur. Lirik, epik poema. Nümunə deyək, Hüseyin Cavidin poemalarının hər biri. Lirik epikdir. Vay, yadda saxlayın. Sonra, Heydər Babaya Salam. Bilirsiniz, poemadır. Heca vəznindədir, amma poemadır. Baxın, Heydər Babaya Salamda bir süjet yoxdur. Yəni, Heydər Babaya Salam poem olsa da bir süjet yoxdur. Çünki orada deyilən fikirlər hər bənddə ayrı-ayrı fikirlərdən danışılır. Yəni, vahid süjet xətti yoxdur. 5-ci bəndə aparıb qoyuram, 2-ci bənddə deyərim. 2-ni gətirib 10-cu bənddə deyə bilirəm. Yerlərini dəyişə bilirəm. Süjet xəttində heç bir, yəni, olsa da xələl gətirmir. Demək, yoxdur. Süjet olmadığına görə bu poema, yəni Heydər Babaya Salam poeması lirik epik poema adlanır. Bəs epik lirik poema nədir? Əhməd Cavadın Səsli Qız poemasını görmüsünüz. Yəni, oxumusunuz daha doğrusu, izahı da var. Görmüsünüz deyəndə əlbəttə görmüsünüz. Səsli Qız epik lirikdir. Niyə? Baxın deyir, bir ölkəni mühasirəyə aldılar. Yəni demək, ölkənin hökmdarlarından biri ölkəni yaxşı idarə edə bilmədi, başqa kral gəldi. Nə bilim, ölkəni mühasirəyə aldı. 6 ay mühasirədən sonra ölkəni işğal elədi. Sonra oradakı yuxarılar, yəni belə deyim də, əvvəlki hökmdar olsun, hökmdarın yanındakı adamlar olsun, yuxarı təbəqənin insanları keçdilər bu hökmdarın yanına, bir növ satqınlıq elədilər də. Döyüşdə, nə bilim, canlı fəda edən bu xalq oldu, xalqın iki dövlətləri oldu. Sonda, yəni, Saranı çağırırlar, mahnı oxuyur, yəni, təqdim edirlər ki, öz həmyerlərimiz, belə mahnı oxuyan bir qız var, yəni, gözəl səsi var, Sara gəlir, mahnı oxuyur. Amma Sara orada, belə deyim də, yeni hökmdarı, yeni xanı zəhərləyir. Ondan sonra xalq üsyan qaldırır və ölkə azadlığa çıxır, düzdür. Və görürsünüz, hadisəni daha çox qabartdı, danışdı bizə. Yəni, təsvir olunan hadisə, ölkənin necə işğal olunması, necə işğalda, yəni xalqın çəkdiyi əziyyətlər və işğaldan qurtarılması. Sadəcə orada Saran dilindən bir mahnı var. Dağlar və ya, əslində, dağlar da, bağlar da deyilir. Məncə dərslikdə o səhv düşürdü, çünki orijinalda elə deyil. Orada Saran oxuduğu mahnı lirik motivlərdir. Demək, epik əsərin içərisində nədən istifadə olundu? Lirikadan istifadə olundu, amma bir hissədə, az hissələrdə istifadə olunduğu üçün epiklik daha çox olduğu üçün həmin əsər olur epik lirik əsər. Süjet xətti daha çox qabardıldığı üçün epik lirik əsər adlanır. Və bunu yadda saxlayın. Yəni epik liriklə lirik epik sadəcə yəni poemanın bir növləridir, ayrı-ayrı növləridir. Poema yalnız nəzmlə olur. Həmişə sual verirlər ki, nəsrlə yazılan nümunəsi yoxdur. Poemanın qaydası var. Qaydası budur ki, ən böyük nəzm əsəridir. Biz bunun qaydasında deyə bilirik ki, poema ən böyük nəzm əsəridirsə, demək, burada nəsrdən söhbət edə bilməz. Yəni, əlimizdə olan bütün nümunələrin hamısı poemanın nəzmlədir. Və deyə bilərsiniz ki, epik növdədir, nəzmlədir, hamısında süjet xətti varmı? Xeyr, hamısında süjet xətti yoxdur. Yəni, məsələn, elə dedik Heydər Əbəsəlam, süjet xəttindən malik deyil. Poema həm əruz vəzində yazıla bilər, həm də heca vəzində yazıla bilər. Heydər Əbəsəlam heca vəzindədir. Məsələn, digərlər səsli qız olsun, görürsün, əruz vəzindədir. Yəni, həm heca vəzində olan nümunələr də var, həm əruz vəzində olan nümunələri də var. Daha sonra... Demək, yazılı ədəbiyyatda da epik növün gənir janrların xatırladığı hansılar oldu, hansılara toxunduq. Birinci toxunduq. Bura bir dənə bir şey yazım, yadımdan çıxmamış. Demək, hekayəyə toxunduq, daha sonra povestə toxunduq, romana toxunduq, təmsil, poema və təmsil poema. Bunlar da yazılı ədəbiyyatın epik növünün janrları idi.
epik növ ümumiləşdirdi ki, lirik növdən fərqli olaraq həm nəzmlə yazıla bilir, həm də nəsrlə yazıla bilir. Bir şeyi xatırladım, bayaqlar dedim ki, şifahi xalq ədəbiyyatda hansı janrı mən adını çəkmədim epik növdə, nağıl haqqında danışmadım. Bunu da qeyd edeyim qısa, şifahi xalq ədəbiyyatının epik növünün bir janrı da nağıldır, yadda saxlayın. Nağıllar üç cür olur. Baxın, ənənəvidə, yəni əvvəlki qayda ilə biz dörd yerə bölürdük. Artıq onu unudur. Nağılların üç növü var. Hansı nağıllardır? Birinci, sehirli nağıllar. İkinci, məişət nağılları. Üçüncü, heyvanlar haqqında olan nağıllar. Bu, şifahi xalq ədəbiyyatındır. Şifahi xalq ədəbiyyatının epik növünün janrları. Sehirli nağıllar, məişət nağılları və heyvanlar haqqında olan nağıllardır. Sehirli nağıllarda bilirsiniz ki, demək, adından da göründüyü kimi, yəni sehirli deyir isə, burada əsas qəhrəmana mütləq sehirli qüvvələr kömək eləyir. Baxın, Məlik Məmməd nağılında, orada Simurq quşudur ki, kömək eləyir. Demək, sehirli qüvvələr kömək eləyir, müsbət sehirli qüvvələr və əsas qəhrəman özü də mənfi sehirli qüvvələrlə mübarizə aparır. Bayadda saxlayın. Görürsünüz, orada divlə mübarizə aparır ki, əslində div... real bir şey deyil də. Yəni, özü mənfilərə qarşı müsbət sehirli qüvvələrdən istifadə olunur. Heyvanlar haqqında olan nağıllar xeyirlə şərin mübarizəsi əsasında qurulur. Ümumiyyətlə, bütün nağılların hər birində xeyir qalib gəlir. Bunu yada saxlayın. Yəni, xeyirlə şərin mübarizəsi üzərində qurulan nağıllar, heyvanlar haqqında nağıllardır. Sonda yenə də yəni, xeyir qalib gəlir. Məişət nağıllarında isə daha çox reallıq əksi olunur. Sehirli nağıllarda qeyri-real faktlar idi, amma məişət nağıllarında daha çox reallıq üzərində qurulur. Xalqın məişəti ilə bağlı olan nağıllardır əksəriyyəti və məişət nağıllarında daha çox, yəni, belə deyim, əsas qəhrəman, lirik qəhrəman sadə bir obraz olur. Müxtəlif, yəni, qarşısına çıxan mənfiliklərlə mübarizə aparsa da, çətinliklə də olsa, yenə də qalib gəlir. Yəni, nağılların bir xüsusiyyəti var ki, sonda lirik qəhrəman, yəni, obraz özü, lirik qəhrəman nə idi? Əsas qəhrəman qalib gəlməlidir, mütləq. Yəni, şər üzərində qalib gəlməlidir. Əsası, əsas qəhrəmanın, belə deyilir, nağılın sonu əsas qəhrəmanın qələbəsi ilə bitməlidir. Və bir şey də xatırladım, nağılın sabit form əlaməti var. Məsələn, lirik növdə bayatının sabit form əlaməti var idi. Epik növdə də şifahi xalq ədəbiyyatında nağılın sabit form əlaməti var. Məsələn, necə başlayır? Biri var idi, biri yox idi və ya hamam-hamam içində, hər bir samancıdə bir struktur var. Bu, quruluşdan başlayır və yalnız nəsrlə olur. Yəni, nəzmdə olan nümunəsi yoxdur. Nəzmdə olan nümunələri götürmürük. Nağıl yalnız nəsrlə olur. Bu da, yəni, unutmuşduq nağıl haqqında danışmağı, bu da nağıl haqqında məlumatdır. Ümumiyyətlə, ədəbiyyatımızda həm şifahi, həm də yazılı ədəbiyyatda epik növün janrları haqqında bu qədər. İnşallah, yəni, irəlidə şairləri, yazıcıları, sənətkarlarımızı kesicə də əsərlərinin üzərində buna toxunacaq. Yəni, deyəcək ki, bax, orada poem haqqında danışmışdıq, hekayə haqqında danışmışdıq, sadəcə indi məlumat verdik. Gələn dərsdə inşallah dramatik növ haqqında danışacaq. Çalışacağım ki, dərs daha tez olsun ki, artıq bu həftə biz növləri bitirək. Gələn həftədən başlayaq əsərlərimizin təhlilinə. Bu qədər. Əgər yəni dərsimizi bəyənirsinizsə, sonda da xatırladım, kanalımıza abunə olmağı unutmayın. Sağ olun.